Hormatli aziz musulmon do'stlar, bugungi muborak juma namozida muborak Qurban oyining 3-chi xutbasining tarjimasini turkman tilida o'qib eshittiramiz. Alhamdulillah. Alhamdulillahillazi rafa'a as-samaa'a bighayri 'imad va basata al-ardha firashan va khalaqa laha al-awtad. Subhanahu ma a'zama sha'nahu, khalaqa al-khalqa fi sittati ayyam. وخلق الإنسان وعلمه البيان وأشهد أن سيدنا ومولانا محمدا عبده ورسوله الذي أوتي الحكمة وفصل الخطاب صلى الله عليه وعلى آله وأصحابه ومن تبعهم إلى يوم الدين أما بعد أيده والر خداي تعالى كب شكرة مني شكرة إنسان دب يراد الله وشن وإنسان لرنشن مسلمان يراد الله وشن va musulmonlarning ichida Muhammad alayhissalomga ummat edib, ummati vasat aylandirilishi uchun. Ey musulmonlar, bu siylagi qadrlang va azizik umrda kan peydani ko'rjak bo'ling. Va shu muqaddas dinimiz uchun kella og'irding. Hadis sharifda kelibdir. Har kim islom yo'lini zahmat chekib, kellasidan bir jag'il og'irsa, Xudoy taolo shuning uchun aydar: "Ey bennam, mening rahmatim sanga bo'lsin. Bitahqiq namay amalından bir qaranı öçürdüm. Şol ağaran saçın cəhətli və dərəcəni boland etdim. Şol zəhmətin dərəklik. Biz müminlərin sərmayəsi ömrümüzdür və onun peydası qılan salih amallarımızdır. Nə belə yaxşıdır ömürlər Xuday yoluna sonlasa və müminlik bilən faydar bolsa. Ey ümməti mərhumə, xoşluq sizə bolsun. Hər vaxt Muhammed əleyhissəlamın ümməti 40 yaşa varsa Xuday Teala şol adamdan aqli ütgəb, deyəli olmaqı və cüzamiyali, alı olmaq yali yaman dərtlərə duş olmaqdan daş edər. Hər vaxt 50 yaşa varsa Xuday Teala şonun günəsini yengildir və hesab midanında asan tutar. Muhammed Aleyhisselamın ümməti hər vaxt 60 yaşa varsa Xuday Teala ö tarafından qavmının arasında canışın tikar. Hər vaxt 70 yaşa varsa Xuday Teala şol adamını qavu görür və asman əhillərini həm qavu gördürər. Hər vaxt 80 yaşı varsa, Xuday Teala şol adamın barca həsənatlarını qabul edər və günəllərini bağışlar və sonra olsa Allahın aman aylandırıb, həsabsız cənnətkə daxil edər. Hər vaxt 90 yaşı varsa, Xuday Teala şol bəndənin geçən günəllərini bağışlar və gelcək günəllərini bağışlar və qiyamət günü öz əhli üçün şəfaatçı aylandırar. Və hər vaxt 100 yaşı varsa, Xuday Teala şol adamını yerin yüzündə öz Habibi və dostu aylandırar. Və Xuday Teala öz dostlarını heç vaxt azab üçün ilər çəkməz. Xormatlı doğulur, müminlərin yaş ulub olmağı Xuday tərəfindən verilən bir nurdur. Və o nur üçün Xuday Teala'dan büyük siylaqlar bağdır. Şu xormatların bağırsı Hazreti Muhammed Aleyhisselamın xormatınadır. Onun üçün yaşullar öz məqamlarını dərk edib, Məqamına gelişən işləri əncam verməli, Xudaya yaxın şolar bulmalı, dilinə məkəm şolar bulmalı, yürəq arası şolar bulmalı, hər bir amalına qavuluq şolardan görünməli, tə ki, yaş kişilər üçün nusqa olub tərbiyyətinə təsir qoyur yəli. Xuday Teala hər gecə və günlükdə yaşulların yüzlərinə nazar edər və aydar, ey yaşulu olan bəndələrim, yaşınız olalı, Sünkləriniz yimşadı, hamınız yuxallı, acalınız qədə varını, mənə sizdən utan yarın, siz də məndən utanın deyəcək. Ey doğullar, şu qurban ayın içində İslamın büyük yaşılısı sərvəmiz Hazreti Umar Faruq radiyallahu anhu Əbu Lu'lu adlı mənğunun elbələn şəhadət dərəcəsində yetiştiriləndir. Bu musibət İslam tarixində ulu musibətlərin biridir. Hazreti Umar'ın maqamı mənziləti heç kim üçün gidil deyildir. Məqər münafıqlar üçün gödə gəlməz. Ey haqq iman yürəqində cahiləşən doğullar, hər bir fiyxanbar üçün vəzirlər bağdır. Və Muhammed Aleyhisselam üçün vəzir Hazreti Əbu Bəkir Sıddiq və Hazreti Umar Faruqdur. Ol Umar ki, tamam rayları Qurana muvafıq, fikirləri hadisə muvafıq. Ol Faruq ağzamdır, İslamı can bağışlayan. Ol yar mükərrəmdir, İslami alam cəhana cəhədən. Ol ikinci xalifədir, adaləti bər qarar edən və düşmanlar üçün öyədən tandan. Hatta Peyğəmbər Aleyhisselam bu ədiyədə şeylə azamət bərib aytiyar,
لو كان بعدي نبيا لكان عمر بن الخطاب اگر مندن سن را پیغمبر گلمل بولسا دی حکمان خطابون اغل عمر پیغمبر بولرد دیا خدای تعالی حقی حضرت عمرن دلنا و یرونا قرار برندر و ینا پیغمبر اسلام ایتیار مندن سن را حضرت عمر نیره ده بولسا حق شنودر دیا حضرت علی کرم الله و چو فرمایش ایتیار ای مسلمانلار حضرت عمرن قهرنن قرقون بتحقیق حضرت عمرن قهری خدای تعالی قهردر Bir gün eshablar Hazreti Ömer'in din için cefa çekip horlanışına narahat bulup aytiyarlar. Ey yakşıların yakşıtı bulan halifemiz, ne mi deyip ne böyle ödünü muşakkata okluyan, günlüklerde Müslümanların kulluğuna, gecelerde Allah'ın kulluğuna, aya işlerini yenildip canına rahmetin bulmayan mı? Sonra Hazreti Ömer cevap verdi, ey doğullar, eğer günlüğüne istirahat etsem, ilimin işleri zayıf olacak. Eğer gecesine ısrar etsem, kıyametim dahi olacak. Aya iş boyununa tavşırılan mennanın ölüyense ısrarı bulur mu? Dinç günü bulur mu? Dedi. Ey doğrular, imanı Hazreti Ömer'den evrenin, ihlası Hazreti Ömer'den evrenin, adaleti Hazreti Ömer'den evrenin, ahlakı Hazreti Ömer'den evrenin. Bugün kün İslam deyip Müslümanlıktan demir yan olsak, bilin, şol İslam yaşılısının himmetindendir. Hatta Hazreti Ömer şehit edilen günü, Dağlardan, yerlerden ağının sesi eşitildi. Sahabalardan soruştular. Ey Resulullah'ın mübarek sahabaları, bu eşitleyen ses ne menin sesidir? Onlara aittiler, bilmeyeniz mi? Bu ses, Hazreti Ömer'in dininin sesi, basın cahilerin sesidir. Bunlar Hazreti Ömer'den cüda bölününe narahat bulup, firakına ağlayarlar dediler. Hormatlı Müslümanlar, İslam tarihinde Hazreti Ömer yalak şahsiyetin nezire tafılın değerdir. Onun için Peygamber Aleyhisselam bu hadisi yürekten söylemek benim ümmetime vaciptir deyip aytıyor. Ve yine aytıyor, her kim Hazreti Ömer'i kavurursa beni kavur yerli cehetlidir. Ve her kim Hazreti Ömer'i yigirense beni yigiren yerli cehetlidir diye. Hatta evvelin şahsi ki kıyamet gününe Muhammed Aleyhisselam'ın ümmetinden name-i amali sağından verilecek Hazreti Ömer'dir. Ve yine Peygamber Aleyhisselam aytıyor, benden sonra Hazreti Ebu Bekir bilen Hazreti Ömer'e verilecek sevabı aydıp anırsını düşündürmekten dilim gıyıskadır diye. Şu hadisin dünyadan götürülmek sebepli yer tezelzüle düştü, insücün bağırtı kamgın olup musibete düştüler. Meğer yürü kara kafirler ve kafir sıfatlı bedbahtlar Hazreti Ömer'in dünyadan kayıtmağından beğenip şadıman olurlar. Aziz oğulları, bir dünya şular yani büyük serverleri geçiren dünyadır. Şeyle olsa, ey kardeşler, Her halde ve her yağdayda bulsanız da Allah'a bilen bulup Hazreti Ömer yali din için çalışık edecek bulun. Ta ki iki dünya azzetine iyi bulur yali. Ey bari Hudaya, ey Rahmanu Rahim olan Beyk Allah, bizler işlerimizi sana tavşırıyoruz ve bizler sana karşı doluncaktır. Sen bizler için yalkav et ve bizlerden olur ki iman melen geçerler için de yalkav et ve derecelerini yukarı aldır. Ey bari Hudaya, Hazreti Ömer radiyallahu anhu'dan Özün ve emin olun Resulün razı oluşu yali, ol azizde bizlerden razı eylendirir. Ve İslam ehlilerinin tarafından inki kavu olan bayrağı ber ve onun sevabını köfelt. Selam sana olsun ey şehitlerin bayırtı olan Hazreti Ömer ve selam sana olsun ey Allah ve Allah'ın Resulünün şiir merdi olan Hazreti Ömer. Radiyallahu anke ve ardak. Amin. Velhamdülillahi Rabbil alemin. Eûzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. من عمل سيئة فلا يجزى إلا مثلها ومن عمل صالحا من ذكر أو أنثى وهو مؤمن فأولئك يدخلون الجنة يرزقون فيها بغير حساب صدق الله العظيم